Diqqətli tamaşaçılar yəqin ki, fikir veriblər. Güru bir qayda olaraq qeyri-siyasi mövzularla ortaya çıxır. Özünü Milli Şura adlandıran qurumun ön daşıyıcısı Gültəkin Hacıbəylinin qaynanası, Gültəkinin dostu və ən yaxın silahdaşı Fuad Qəhrəmanlının qısqanclıq zəminində dağılan ailəsinin problemi qara güruhun başının əslində daha lirik, sentimental, duyğusal qayğılara qatışdığının sübutudur. Siyasətlə boş vaxtlarında elə belə dilxoşluq üçün məşğul olanların daha ciddi hədəfləri var. Yazıq qara kütlə deyə bilir ki, Milli Şura oturub onların problemlərini həll etmək üçün baş sındırır. Mətləbə keçməzdən əvvəl bir xırda xatırlatma. Əli Kərimlinin ünvanına Fuad Qəhrəmanın ailəsi müraciət eləmişdi. Yadınızdadır? Əli Kərimliyə şikayət edilirdi ki, Fuad uşaqlarını və uşaqlarının anasını döyür. Əli Kərimli də qınanırdı ki, belə bir şiddət adamını sağ tərəfində saxlayır. Əli Kərimli özünə məxsus şəkildə axsaqqallıq eləmişdi. Necə axsaqqallıq elədiyi yadınızdadır. Deyəsən demişdi ki, dözməlisən, çarəsi budur. Ya da təxminən belə demişdi, fərqi yoxdur. İndi ona başqa bir şəxs şikayət məktubu yazıb və məktubun bir surətini də mənə göndərib. Əli Kərimlinin başlığı tikişə qarışdığından yəqin ki, oxumayıb. Ona görə də Əli Kərimlidən xahiş edəcəyim ki, diqqətlə qulaq assın. Amma biraz sonra, əvvəlcə gəlin Milli Şuranın olduqca vacib və mühüm bir nümayəndəsi ilə tanış olaq. Vidadi Mir Kamal təqdimatına görə ədliyyə generalıdır. Ola bilsin ki, özünü gələcəkdə ya ədliyyə naziri, ya baş prokuror yerində görür. Görürdü. Görərdi. Xoş gördük sizi. Görməkdən gürur hissediyorum. Çünki ayaqda olan, meydanda olan xalq məğlub edilməzdir. Bilirsiniz, sıravi şəxslərin etdiyi qəbahət o qədər də təhlükəli deyil. Amma bu qəbahəti sıravi yox, general eləyirsə, təhlükənin miqyası da onun potensial qurbanları da artır. Əli Kərimlinin yanında qərar tutan bu ədliyyə generalından daxil olan şikayət məktubunu oxuyacam sizə. Xüsusi müraciətim isə özünü Milli Şura adlandıran, amma əslində qara güruhdan başqa bir şey olmayan bir ovuc toplunun ardınca gedənləri olacaq həm də. Məktubu oxuyuram. Zərər çəkənlərin adı və soyadını qəsdən dəyişmişəm. Amma sənədin əsli, gerçək ad və soyad ünvanı ilə birlikdə məndədir. AXCP-nin sədri Vidadi Mir Kamalın yaxın dostu Əli Kərimliyə, Sabunçu rayon polis idarəsində bir də Real Televiziya şirkətinin rəhbəri mənə imzalanıb məktub. Mən Bakı şəhər filan qəsəbə sakini Vəliyev Zaminin Adil oğlu böyük ürək ağrısı ilə sizə müraciət edir, mənə köməklik göstərməyinizi xahiş edirəm. Mən halal zəhmətimlə dolanan sadə vətəndaşım. Ailəm 10 yaşlı qızım var. Halal zəhmətimlə ailəmi dolandırır. Övladımın təlim tərbiyəsi ilə məşğul olurdum. Son vaxtlar həyat yoldaşım Vəliyeva Gülzar Ələsgər qızının mənə olan soyuq münasibətlərindən və başqa hərəkətlərindən şübhələməyə başlamışdım. Ona görə də ona göz qoymağı, mobil telefonuna nəzarət eləməyə qərar aldım. Bu zaman öyrəndikləri məni dəhşətə gətirdi. Öyrəndim ki, həyat yoldaşım Gülzar Vidadi adlı bir kişi ilə mənə xəyanət edir. Gülzar özü mənə etiraf elədi ki, bir ildən çoxdur ki, güya hüquqi yardım üçün müraciət etdiyi hüquqşünas, vəkil kimi tanıdığı Vidadi Mir Kamal adlı şəxs şirin vədlərlə, hədiyələrlə onu aldadıb yoldan çıxarıb. Əxlaqsızlığa təhrik edib. Onunla dəfələrlə Nərimanov rayonunda yerləşən mənzilində və bir şahı qəsəbəsindəki bağ evində görüşüb. Gülzar onun hamilə qalanda isə abort elətdirib. Gülzarın dediyinə görə öz səhvini indi başa düşüb. Vidadidən onun əl çəkməyi xahiş etsə də, Vidadi onu şantaj eləyərək bildirib ki, əgər mənim dediklərimi əməl etməsən, mən sənin ərinə xəyanət etməyin barədə ərinə və qohumlarına məlumat verəcək, səni rüsva eləyərək başına oyun açacam. Bir ildən çoxdur ki, Vidadi mənim həyat yoldaşımı bu cür hədələrlə qorxudaraq zorla onunla intim əlaqədə olmağa məcbur eləyir. Gülzarı mənə dediyinə görə hətta bir dəfə onları saxlayıb polisə aparıblar. Amma heç bir tədbir görülməyib. Sonra mən öyrəndim ki, Vidadi Mir Kamal təqaüddə olan generaldır. Əvvəllər yüksək vəzifələrdə işləyib, çirkin əməllərinə görə işdən qovulub, hal-hazırda Milli Şuranın üzvüdür. Güya demokratiya, haqq, ədalət uğrunda mübarizə aparır. Əslində isə öz var dövlətindən istifadə edib ailələr dağıdır. Körpə uşaqları yetim qoyur. Namuslu qadınları əxlaqsızlığa məcbur edir. Cəmaatı namusunu ləkələyən, ailəsini dağıdan Vidadi Mir Kamal barəsində qanuni tədbir görməsini tələb edirəm. Vəliyev Zamin Adil oğlu.
Əlbəttə, nəzəri cəhətdən istənilən şorgöz, ayağı sürüşkən kişinin başına gələ biləcək bir hadisədir. Amma burada mənim diqqətimi çəkən bir məqam var. Və siz onun səbəbini indi özünüz də işləyəcəksiniz və görəcəksiniz. Diqqətlə qulaq asın. Qayıdıram diqqətimi çəkən məqama. Qadın ondan niyə telefonunu açmadığını soruşur. Vidayət isə belə cavab verir ki, arvadım uşağım yanımdadır. Onların yanında necə aça bilərdim? Evli bir kişinin, evli bir qadının ailəsinin dağılması üçün hər şey etdiyi göz qabağındadır və bu adam ya da bu adamlar Azərbaycana gələcək vəd edir. İndikindən yaxşı, təhlükəsiz gələcək vəd edir. Bu general yəqin bilməmiş deyil ki, ailə dövlətin kiçik şəklidir. Bir dövləti özündən 30 yaş kiçik bir qadını yoldan çıxararaq onun dövlətini vəhşicəsinə dağıtmaqda olan Vidadimir Kemalın əxlaqını da dolayısıyla öz içində daşıyan Milli Şura, Qara Güruh başı Əli Kərimli hansı dövlətin gələcəyinin anonsunu verir? Son zamanlar yenidən gündəliyə qayıdan bir sualı müşahidə eləməkdəyəm. Azərbaycan mediasına söhüşü kim gətirib? Hə, hörmətli xanımlar və cənablar, mən bilirəm o söhüşü kim gətirib. O söhüşü, həmin söhüş müəlliflərinin qarşısında dinməz söyləməz dayanan, özünün anklav qeyrətini qoruyan, gölməçi abırını qıslaraq böyük mənada dövlətin qeyrətini dəstxoşa verməyə hazır olan boş beyin, boş boğaz və boş bel kontingent gətirib. Güya öz aləmində əxlaqlı, axsaqqal, dünya görmüş, ağabilkəy bir poza verib, qara güruhun çamurçuluq və idbarçılıq hücumlarına qarşı çıxmağa cəsarət tapmayan kişi qırıqları. Buyurun, sizin susmağınız qara güruha layiq olduğu yeri göstərməyə cəsarət etməməyinizin nəticəsidir bu. Kişi üçün bundan da zavallı, rəzil nə ola bilər? Arvadımı abort etdirib. Arvadım öz səhvini başa düşüb, amma ədliyyə generalı əl çəkmir. Mən indi sizcə burada hansı sözdən istifadə eləməliyəm, hə? Binamuz? Yox, deməli deyiləm, çünki söhüşdür. Nakişi? Yox, deyə bilmərəm, söhüşdür. Bəs hansı? Hansı? Bəlkə Milli Şura deyim. Amma mənə elə gəlir ki, artıq bu da söhüşdür. Bilmirəm. Bilmirəm və bilmirəm.